Salam, hörmətli izləyicilərimiz, xoş gördüm sizləri. Bugün gözəl Kupçalı mənzilimizlə sizin qarşınızdayıq. Masazır qəsəbəsində yerləşir. Mərkəzi yolun, ana yolun, Ələqvayd prospektinin üzərində yerləşir. 8 mərtəbəli binanın 7-ci mərtəbəsindədir. Hörmətli izləyicilərimiz, 57,7 kvadrat yaşayış sahəsi var. Mənzilimiz sizin nəzərinizə çatdırım ki, hörmətli izləyicilərimiz, tam Kupçalıdır. Kupçalı bina, Kupçalı mənzil. Mənzildə qaz var. Binada ümumiyyətlə qaz var. Binada demək olar ki, tam yaşayışlı binadır. 90% mənzillərdə yaşayış var. Mənzilin, binanın həyəti var, parkovkası var. 8 mərtəbəli binanın 7-ci mərtəbəsində yerləşir. 2 lifti var, həm sərnişin, həm yük liftimiz var. Tam Kupçalı 57,7 kvadrat yaşayış sahəsindən ibarət olan 2 otağa düzəlmə mənzilimiz. Pərdələr qoyulub, spot lampalar, belə bir gözəl TV stent yaradılıb, çilçıraq qoyulub, döşəmə demək olar ki 57,7 kvadrat tam döşəməsi yerdən isitməli kombi sistemi var, binada qaz var. Kombimiz var, radiatorlar qoyulub. Burada da mətbəx salınıb. Salonun baş hissəsində görürsünüz qaz xətti çəkilib. Kanalizasiya, su, elektrik xətti çəkilibdir. Hörmətli izləyicilərimiz, qapımız bahalı, böyük 30 kvadrata yaxın salon, mətbəx hissəmiz. Bu gözəl mənzilimiz sizin, demək olar ki, sizin qarşınızdadır. Baxın diqqətlə. Qiyməti çox sərfəlidir. Mənzilin mən tam endirimli qiymətini sizlərə xatırladım ki, qiymət sonu 78 min manatdır. Yəni endirim olmayacaq. Ev sahibinin istəyi budur. 78 min manat. Bu da ki, digər binalara, digər evlərə nisbətən 1360 manata düşür bir kvadratı. Masazda da təmirli mənzili 1500-1600 manat arasında, amma bu isə təcili satdığı üçün bu qiymətə qoyulub. Bütün ev keramogranit mərmər, altı isə döşəmədən isitməli. Bu isə bax giriş hissəmiz, hörmətli izləyicilərimiz. Bax burada gözəl giriş hissə yaradılıb, qapımız bahalı. Burada istidir. Bax burada da demək olar bir dənə böyük yataq otağımız, pərdə, çilçıraqlar vurulubdur. Balkonumuz var, böyük balkonumuz var. Hörmətli izləyicilərimiz, yataq. Bax burada şkaf üçün, gizli şkaf üçün yer ayrılıb, qardırob kimi ayrılıb. Sadəcə qapı qoya bilərsiniz bura. İçəridə rəflər yığmaq şərti ilə. Belə gözəl evimiz sizin qarşınızda. Kupçalı mənzil. Kim alsa kupça ilə mənzili kupçalı vəziyyətdə alacaq. Qiymət 78 min manat son qiymətdir. Endirim gözlənilmir, hörmətli izləyicilərimiz. Balkon var, balkonu sizlər üçün göstərəcəm. Sanitar qovşaq hissəni sizlərə təqdim edim. Sanitar qovşaq hissəmiz tam hazır vəziyyətdədir. Bax, aksesuarlarımız yığılıb, hörmətli izləyicilərimiz. Aksesuarlar yığılıb. Unitaz moydadır. Burada duş kabin üçün yer ayrılıb, hörmətli izləyicilərimiz. Bütün aksesuarları var. Döşəməsi isitmə. Bax, belə gözəl mənzil. İndi isə balkon sahəmizə çıxaq. Balkon hissəmizi görürsünüz, hörmətli izləyicilərimiz. Böyük, hardasa 5 kvadratlı balkon hissə var və kombi, qaz xətti, qaz sayğacı hal-hazırda işləyir vəziyyətdədir. Görürsünüz, evin döşəmə istibolun kollektor sistemi. Kombi Resistant markalı kombidir. Hal-hazırda işləş vəziyyətdədir. Balkon böyükdür. Panoraması gözəl panoramadır. Hündür bir ərazidə yerləşir. Hörmətli izləyicilərimiz, əsas prospekt yolun üzərində. Beləliklə, hörmətli izləyicilərimiz, qaranlıq bir şey qalmadı məncə. Bundan sonra söz sizin. Videomuzu diqqətlə izləyin. Bir daha xatırladım, Masazır qəsəbəsi Ələqvayd prospektində yerləşir. 8 mərtəbəli binanın 7-ci mərtəbəsi, tam kupçalı bina, kupçalı mənzil, 57,7 kvadrat. Qiymət isə son 78 min manat. Endirim gözlənilmir. Diqqətinizə və izlədiyiniz üçün təşəkkür edirəm.